çəksin. Maşallah. Özünüzü təqdim edin. Həmin bir bələdiyyətin sədri bu adı gəlir. Aha. Deməli həmişə maralları belə çağırırsınız da. Ha, xüsusi səsər olmasa gəlmirlər. Gəlir bunları həmin səsər vasitəsilə yem verilir bunlara. Aha. Bu yemə görə də bir səs edir həmin səsin hərəkətlər. Aha. Tökülüb gəlirlər bunu görüncə. Aha. Elnur, bax ki, bir dənə zəhmət olmasa çək. Neçə maralımız var burada? Hazırda biz Şəmkirdə maral qoruğundayıq. Burada ceyran da var, yoxsa necə? Ancaq maral qoruğundayıq. Nədər gəlmişsiniz? Aha, aha, aha. Saat 2-5 də, saat 2. Ona səhv edir. Tamaşaçılar, maralları belə yaxından görmək və onları belə deyərdim, toxunmaq çox maraqlıdır. Bir daha qeyd edirəm ki, Şəmkir rayonunda Çənlibel kəndində və Qaramoylu meşəsindəyik. Altay marallarını biz məsləhəti səyahət olaraq sizə göstərdik. Buyurun. Yem qaçırlar da, görmürsən. Yan bitkən kadı vurun. Şafik keçsə vuracaq kadrı. Şafik keçsə biz kadrı vuracaq. Allah sən ciyə dozya da, başım xarab oldu. Allah qoram vur da, mən bu tərəfdəyəm. Allah məndən qorxa, abla. Gel buradan çek. Gel buradan çek.